İyun ayında bayramlarla əlaqədar olaraq qeyri iş günlərinin sayı açıqlanıb. Belə ki, iyun ayının 15-i Azərbaycan xalqının milli qurtuluş günü, iyun ayının 26-sı isə Azərbaycan Respublikasının silahlı qüvvələri günüdür. İyun ayının 26-sı bazar gününə təsadüf etdiyi üçün əmək məcəlləsinə uyğun olaraq iş və istirahət günlərinin yeri dəyişdiriləcək. Yəni 27 iyun qeyri iş günü hesab olunur. Beləliklə, İyun ayının 15-i və iyun ayının 27-si bayramlarla əlaqədar olaraq Azərbaycanda qeyri-iş günləridir. Hər kəsə xoş istirahətlər arzu edirik.